Bundan önceki animasiyamızda hakimiyyət qanatları haqqında danışdıq. Həmin qanatlardan biri olan qanunvericilik qanadı Azərbaycanda Milli Məclis adlanır. Bir neçə gündən sonra Milli Məclisə seçkilərin keçiriləcəyini nəzərə alaraq, bəzi bilməli olduğumuz məqamları xatırlatmaq qərarına gəldik. Artıq dediyimiz kimi, Azərbaycan Respublikasında qanunvericilik hakimiyyətini Milli Məclis keçirir. Milli Məclis 125 deputatdan ibarətdir. Deputatlar majoritar seçki sistemi ilə, gizli səsvermə yolu ilə seçilirlər və onların səlahiyyət müddəti 5 ildir. Yəni ki, Milli Məclisin tərkibi hər 5 ildən bir keçirilən seçkilər vasitəsilə müəyyən edilməlidir. Kim namizəd ola bilər? Fəaliyyət qabiliyyətli və ağır cinayətə görə məhkumluğu olmayan 18 yaşdan yuxarı hər kəs Milli Məclisə namizəd ola bilər. Namizədin ali təhsilli olması tələb olunmur. Namizədlik necə qeydiyyata alınır? Milli Məclis üzvlüyü iddiasında olan şəxs, namizədliyini irəli sürmək istədiyi seçki dairəsi üzrə lazımi sənədləri təqdim etdikdən sonra imza vərəqələrini götürüb, tələb olunan 450 imza üçün qapıları döyməyə başlayır. İmza toplanılması zamanı məcbur etmə, hədələmə, şirnikləndirmə, başqasının əvəzinə imza atmaq yol verilməzdir. İmzalar təqdim edildikdən sonra yoxlanılır və nəticədə ən azı 450 etibarlı imza olduğu halda namizədlik qeydə alınır. Səs qazanmaq üçün nə edilməlidir? Hazırki qanunvericiliyə görə seçkiyə 23 gün qalmış andan etibarən səsvermənin başlanmağından 24 saatdan öncəki vaxt ərzində namizədlər təşviqat apara bilərlər. Bu müddət ərzində namizəd dairədə yaşayan insanlarla bir-bir, qrup və ya kütləvi şəkildə görüşərək, müraciətlər ünvanlayaraq və müxtəlif təbliğat materialları yayaraq insanların səsini qazanmağa çalışmalıdır. Seçki necə keçirilir? Milli Məclisin 125 deputatı ölkə üzrə müəyyən edilmiş 125 dairədən seçilir. Hər dairədə olan seçicilərin sayı 30-50 min arası dəyişir. Seçkilərin etibarlı hesab edilməsi üçün minimum iştirak həddi yoxdur. Səsvermədə 1% seçici iştirak eləsə belə, səsvermə etibarlı sayılır. Prezident seçkilərindən fərqli olaraq, Milli Məclis seçkilərində dairə üzrə seçicilərin çoxunun səsini yox, digər namizədlərdən çox səs toplayan şəxs qalib gəlir. Bu, təxminən belə olur. Təsəvvür edin ki, 40 min seçicisi olan A dairəsində 5 şəxs namizədliyini irəli sürüb. Seçki günü məlum olur ki, dairə seçicilərinin 25%-i səs verib. Bu, 10 min nəfərin səs verməsi deməkdir. Namizədlərimizin də topladığı səs faizləri belə bölünüb. Gördüyünüz kimi, heç bir namizəd 50% üstəgəl bir səs qazanmayıb. 3 nömrəli namizədimiz 25%-də digərlərini qabaqlayıb. Demək ki, A dairəsindən Milli Məclis seçkilərində qalib gələn şəxs 3-cü namizədimizdir. Seçkilər haqda bu qədər. Unutmayın ki, seçki sizin azad vətəndaş kimi bir hüququnuzdur. Ona görə də seçkidə iştirak edərək hər hansısa bir namizədə və ya heç birinə səs vermək hüququnuzdan istifadə edin.